Salam dostlar, hər vaxtınız xeyir olsun. Həbsdəki ixtisasçı Nazim bəy Dəmirli ilə bağlı narahat edici xəbərlər daxil olub. Onları paylaşmaq barədə düşündüm və Azad Mediyadan xahişim bundan ibarətdir ki, məsələni maksimum diqqətdə saxlasınlar. Hər birimizə bəllidir ki, Nazim bəy Gədəbəy rayonu Söyütlü kəndində baş verən etiraz aksiyalarından sonra həbs edildi. Məhz o hadisələri diqqətdə saxladığına görə, davamlı surətdə çıxışlarında yer ayırdığına görə bir iqtisadçı ekspert kimi Azərbaycan cəmiyyətini məlumatlandırdığına görə hakimiyyətin hiddətini, qeyzini doğurmuşdu və heç şübhəsiz ki, məhz bu səbəbdən Nazim bəy həbs edildi və irəli sürülən ittiham hədə qorxu ilə tələb eləmə əlbəttə absurddur və təqibin siyasi ağırlığında heç bir şək şübhə yoxdur və Nazim bəy Dəmirli də ötən deməli, müddət ərzində hətta özünü ekologiya məhbusu kimi təqdim edib və hesab edir ki, Gədəbəydə, Söyütlüdə baş verən ekoloji problemləri dilə gətirdiyinə görə, ardıcı surətdə tənqid etdiyinə görə Azərbaycan hakimiyyəti onu cəmiyyətdən bir şəkildə təzid edibdir. Məxləs, mətləbə keçirəm. Bugün Nazim bəy Nərmənov rayon məhkəməsinə gətirilibdir. O, ev dustaqlığı ilə bağlı müraciət etmişdi. Heç olmasa indiki mərhələdə ibtidai istintaq dövründə Nazim bəy məhkəməyə müraciət etmişdi ki, alternativ qəti imkan tədbiri seçilsin, ev dustaqlığına buraxılsın, təmin olunmayıb. Amma ailə üzvləri ilə görüş təmin edilibdir. Biz bilirik ki, bu müddət ərzində Nazim bəy ailəsi ilə bir dəfə də olsun görüşməyib, istintaq bunu qadağan etmişdi. Məhkəmə isə bu hüquqi mövqeyə gəlibdir ki, onun ailəsi ilə görüşündə heç bir problem ola bilməz. Amma işin daha narahat edici tərəfi budur ki, banditizm, baş şəkil cinayətlərə qarşı mübarizə idarəsi Nazim bəy Dəmirliyə qarşı təzyiqlərini, təhdidlərini bu müddət ərzində, bu gün, bu an, bu dəqiqə, bu saniyə daha da artırıbdır. Hədə qorxu gəlirlər ki, əgər özünü bundan sonra ekologiya məhbusu kimi təqdim eləsə, Gədəbəydə, Söyütlüdə baş verən hadisələrlə bağlı həbsini əlaqələndirsə, bu müddət ərzində daha da ağır iddiamlar ortada olacaq. Dələduzluq, mənimsəmə və digər uydurma bir demək cinayət işləri iddiamlar irəli sürüləcək və Nazim bəy Dəmirli bu barədə Müdafiə Xətti İnsan Haqları Təşkilatını dolayısıyla məlumatlandırıb və biz hesab edirik ki, həqiqətən Nazim bəy Dəmirlinin daha 2-3 başqa saxta cinayət işləri üzrə demək, məsuliyyətə cəlb edilməsi gözləniləndir və bunun başında dayanılan çox təəssüf ki, hökumətdir, Daxilişlər Nazirliyidir, banditizmdir və bugün iqtisadçı alimi belə bir şantaja, təhdidə və hədə qorxuya məruz qoyur. Ona görə də hesab edirəm ki, bütün siyasi məhbusların, eləcə də Nazim bəy Dəmirlinin hüquqlarının müdafiəsi maksimum qorunmalıdır və kütləvi informasiya vasitələri, sosial şəbəkə istifadəçiləri Bəy Dəmirlinin problemini diqqətdə saxlamalıdır. Nəzərə almaq lazımdır ki, Azərbaycanda Nazim Bəy Dəmirli səviyyəsində sahibkar, azad sahibkar, iş adamı demək olar ki, yox idi. Ölkənin repressiv həyatını, təqibləri, siyasi yüklü deməli, həbsləri daim diqqətdə saxlayırdı. İctimai yüklü məsələlərlə bağlı sağlam vətəndaş mövqeyindən çıxış eləyirdi. Hakimiyyətin sosial-iqtisadi siyasətini xüsusilə də elmi əsaslarla tənqid edirdi. Hazırlıqlı bir iqtisadçı, sahibkar, iş adamı kimi Azərbaycan cəmiyyətinin xidmətində idi Nazim bəy. Bunu açıq demək lazımdır ki, belə nümunələr Azərbaycanda demək olar ki, yoxa taydı. Yəni, mən xatırlamıram ki, Azərbaycanda təminatlı bir həyat sürən, iqtisadi fəaliyyəti olan, sahibkarlıq statusunda bu və digər müəssisə və obyektlər deməli, işlədən, nəzarət edən şəxs eyni zamanda ictimai siyasi hüquq problemləri də dilə gətirsin, gündəlik olaraq sosial şəbəkələrdə fərqlənsin və demək, hakimiyyətin diqqətini sözün repressiya anlamında cəlb eləsin. Nazim bəy Dəmirli bu mənada yeganə nümunə idi və çox təəssüf ki, bugün o Kürdaxanadakı təzidxanada yerləşir və hakimiyyət bununla kifayətlənmir. Qeyd elədiyim kimi, Nazim bəyi daha yeni-yeni deməli, hüquqi torbalara hazırlayır. Adam açıq-aşkar siyasi məhbusdur, özünün təbirincə söyləsək, ekologiya məhbusudur və o sırf Gədəbəydə, Söyütlü kəndində baş verən hadisələrdən sonra həbs edilib. Həm Söyütlüdəki etiraz aksiyalarına qədər də elə Nazim bəy ardıcı surətdə çıxışlar etmişdi, ondan sonra da
çox ciddi media resurslarına, elə sosial şəbəkələr vasitəsilə də Azərbaycan cəmiyyətini bu hadisəni doğuran səbəblər barədə bir iqtisadçı ekspert kimi məlumatlar vermişdi və bu mənada elə hakimiyyətin də qəzəbini, hiddətini doğurmuşdu. Nazim Bəydəmlini tək qoymayaq, bütün siyasi məhbusları ümumiyyətlə təhnə buraxmayaq, onların hüquqlarını qoruyaq və Azərbaycan hakimiyyətindən tələb edək, təkidlə tələb edək ki, heç bir təqsiri, heç bir cinayəti olmayan insanları azadlığa buraxsın. Azadlıq bütün siyasi məhbusların, eləcə də iqtisadçı Nazim Bəydəmlinin haqqıdır.